Kanal 13 efirində xəbərlərə baxırsınız ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Müdafiəçisi Oqtay Gülalıyevin müalicə xərclərinin ödənilməsi üçün bugün Müsavat Partiyasının qərargahında yardım marafonu keçirilib. Marafonda ictimai siyasi adamlar, sayda vətəndaşlar iştirak ediblər. Bu arada Oqtay Gülalıyevin səhhətində irəliləyiş var. Son sutkalar Oqtay bəy daha yaxşı nəfəs almağa başlayıb, böyrəyindəki keratinin miqdarı azalıb və temperaturu normaya düşüb. Bugün Müsavatın qərargahında Rüfət Səfərovun təşəbbüsü ilə hüquq müdafiəçisi Oqtay Gülalıyev üçün dəstək marafonu keçirilib. Marafonda AXÇP Müsavat Partiyasının rəhbərliyi, Adayır Hərəkatının sədri Quba Dibadoğlu və digər müxalif fəallar iştirak ediblər. Bu marafon vasitəsilə toplanan vəsait bu ağır şəraitdə həyatının elə ağır vəziyyətində olan bir şəxsin müalicəsi üçün yetərli olmaya da bilər, amma bu, Azərbaycan cəmiyyətinin, Azərbaycan siyasi qüvvələrinin, ölkə ictimaiyyətinin Oqtay Gülalıyevə və onun səhhəti ilə bağlı olan məsələyə münasibətin göstəricisidir. Ona görə ilk növbədə bu marafonun keçirilməsini təşkil edənlərə təşəkkürümü bildirirəm. Bundan sonra da Müsavat Partiyası olaraq biz Oqtay Gülalıyevin səhhəti ilə bağlı, eyni zamanda onun rəhbərliyi etdiyi təşkilatın bundan sonraki fəaliyyətinin normal şəkildə aparılması ilə əlaqədar Müsavat Partiyasından asılı olan bütün işləri görməyə hazırıq. Bundan sonra da görəcəyik. Mən inanıram ki, biz bunu bacaracağıq, Oqtay bəyə sahib çıxacağıq. Dünən də optimist bir xəbər yayılıb, Turan İnformasiya Agentliyinin xəbəri ki, Oqtay bəydə xırda da olsa müsbət bir səhhətində irəliləyiş var. Milyonlarla insanın duaları Oqtay bəylədir. İnşallah Allah da lütf eləyər. Bütün həyatını əzilən insanlara kömək olmaq üçün həsr eləyən Oqtay bəyə şəfa verər. Bizim hamımızın arzumuz, diləyimiz bundan ibarətdir. Azərbaycan cəmiyyətinə bugünə qədər Oqtay bəyi diqqətdə saxladığına görə təşəkkür eləyirəm. Azərbaycan mətbuatına təşəkkür eləyirəm. Və istəyirəm ki, Oqtay bəy inşallah Allahın köməkliyi ilə ayağa qalxana qədər bir gündə bizim yadımızdan çıxmasın. Hamılıqla səfərbər olmalıyıq. Əlbəttə, bugünkü marafonda onun adına açılmış hesablarda toplanan pullar onun hələlik müalicə xərcini ödəməyə yetərli deyil. Amma burada məqsəd odur ki, bir rezerv yaransın. Ailənin adına bir rezerv yaransın. Azərbaycanda insan hüquqları müdafiəsi sahəsində Oqtay bəyin fəaliyyəti tamamilə fərqli bir fəaliyyət idi. Ən çətin, ən mürəkkəb, ən problemli, ən təhlükəli mövzulara girişib hər zaman. Və hər zamanda son imkana qədər həmin mövzuları qabardıb, insan hüquqlarını qoruyub, ağır vəziyyətdə olan insanları tam şəkildə müdafiə edib. Dəyərli bir insanımızdır və ona görə də onun səhhəti hamımızı narahat edir. Biz Oqtay bəyi həm də Azərbaycanda bir şəffaflığın carçısı, həmişə Azərbaycanda ictimai vəsaitlərin qorunması uğrunda bir mübariz vətəndaş cəmiyyəti təmsilçisi kimi tanıyırıq və biz bərabər olaraq uzun illərdir bir yerdə çalışmışıq və ümid edirəm ki, bundan sonra da çalışacağıq, Oqtay bəy sağalacaq və Oqtay bəy bizim sıralarımızda öz mübarizəsini davam etdirəcək. Həqiqətən Oqtay bəyin gördüyü işlərə çox müxtəlif səviyyələrdə dəyər verməyə ehtiyac yaranıbdır və düşünürəm ki, bu marafon da Oqtay bəyin gördüyü işlərin dəyərinin çox cüzi bir hissəsidir. Yəni biz burada etdiklərimizlə düşünmürük ki, Oqtay bəyin bütün mövcud olan maliyyə, maddi təminatı üçün şərait yaradırıq. Amma sizlərin burada olması həm mətbuatın, həm siyasilərin, həm də ki, vətəndaş cəmiyyəti təmsilçilərinin bu marafona qoşulması özü bir yaxşı örnəkdir, yaxşı bir nümunədir. Avropa İnsan Haqları Məhkəməsi Mövsüm Səmədovla bağlı qərarını elan edib. Qərara əsasən Azərbaycan hökuməti Mövsüm Səmədova 4000 avro kompensasiya ödəməlidir. Avropa İnsan Hüquqları Məhkəməsi dekabrın 12-sində İslam Partiyasının lideri mühakimə edilmiş Mövsüm Səmədovun şikayəti üzrə qərarı elan edib. Məhkəmə qərar alıb ki, 2011-ci ildə Mövsüm Səmədovun həbsi Avropa İnsan Hüquqları Konvensiyasında zəmanət verilmiş hüquqların pozulması ilə müşahidə olunub. Avropa İnsan Haqları Məhkəməsi qərar alıb ki, Mövsüm Səmədovun həbsinin əsl səbəbi onun 2011-ci ilin yanvarında partiyanın tədbirində etdiyi çıxışdır.
Çıxış zamanı o, məktəblərdə hicaba olan qadağaya görə hakimiyyəti kəskin tənqid edib və əhalini etiraza çağırıb. Səmədov polisə tabi olmamağa görə inzibati qaydada həbs edilib. Həbs müddəti bitdikdən sonra ona qarşı terrorizm, qanunsuz silah saxlama, konstitusiya quruluşunu zorla dəyişdirmək cəhdi kimi ittihamlar irəli sürülüb. Avropa Məhkəməsi müəyyən edib ki, yerli məhkəmələr Mövsüm Səmədovun azadlıq və şəxsi toxunulmazlıq ədalətli məhkəmə araşdırması hüququnu pozublar. Məhkəmə Mövsüm Səmədova ümumi məbləği 4000 avro kompensasiya ödənilməsi qərarı alıb. Hüquq müdafiəçiləri Mövsüm Səmədovu siyasi məhbus kimi tanıyır. Azərbaycan Mərkəzi Bankının idarə heyəti uçot dərəcəsini 0.25% azaltdı. Mərkəzi Bank uçot dərəcəsini azaldıb. Nəticədə uçot dərəcəsi 7.75%-dən 7.50%-ə endirilib. Faiz dəhlizinin yuxarı və aşağı hədləri uçot dərəcəsinə mənfi müsbət 1.75%-lik diapazonunda müəyyənləşdirilib. Məlumatda vurğulanır ki, idarə heyətinin pul siyasətinə dair son toplantısından keçən dövrdə illik inflyasiya proqnozlaşdırılan trayektoriyadan kənara çıxmayıb və hədəf diapazonunun mərkəzindən aşağıda qalıb. Rəsmi statistikaya görə, noyabrda illik inflyasiya 2.6% təşkil etmişdi ki, bu da hədəf diapazonunun aşağı həddinə daha yaxındır. Azərbaycan Milli Bankı sonuncu dəfə oktyabrın 25-də uçot dərəcəsini 8%-dən 7.75%-ə endirmişdi. ABŞ Senatı qondarma erməni soyqırımının tanınması barədə qətnamə qəbul edib. Qeyd edək ki, buna qədər 3 dəfə erməni soyqırımının müzakirəsinə veto qoyulmuşdu. ABŞ Senatı 1915-ci il hadisələrini erməni soyqırımı kimi tanıyan qətnamə layihəsini qəbul edib. Qətnaməni demokrat senator Robert Menendez və respublikaçı senator Ted Cruz təqdim ediblər. Qanun layihəsi ilə bağlı senatın baş məclisində keçirilən iclasda iştirak edən senatorlardan etiraz edən olmayıb. Qətnamə layihəsi ABŞ prezidenti Donald Trumpa təqdim ediləcək. Xatırladaq ki, oktyabrın 29-da Nümayəndələr Palatasının baş məclisi 11 senator əleyhinə 405-i lehinə səs verməklə 1915-ci il hadisələri soyqırım kimi tanıyan qətnamə qəbul etmişdi. Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan noyabrda ABŞ-a etdiyi səfərdən sonra respublikaçı senatorlar Lindsey Graham və daha sonra David Perdue qətnamənin senatda səs verməsinin qarşısını almışdılar. Türkiyə Prezidentinin mətbuat katibi İbrahim Kalın dekabrın 12-sində qəbul edilmiş qətnaməni şərh edib. O deyib ki, ABŞ senatının qondarma erməni soyqırımı tanıması barədə qətnaməsi heç bir hüquqi qüvvəyə malik deyil və Ankaranın hər hansı məsələdəki mövqeyinə təsir etməyəcək. Kalın qeyd edib ki, Ankarada ABŞ senatının qətnaməsini qətiyyətlə pisləyir və rədd edirlər. Türkiyə liderinin mətbuat katibi əlavə edib ki, ABŞ senatı tərəfindən tarixin təhrif edilmiş şəkildə qavranması onun siyasi məqsədlərinə çatmaq üçün alətə çevrilib. Türkiyə xəbərləri ilə davam edək. Türkiyənin sabiq baş naziri Əhməd Davudoğlu AKP-dən ayrılmış şəxslərlə birgə yeni siyasi partiya yaradıb. Partiya Gələcək Partiyası adlandırılıb. Türkiyənin sabiq baş naziri Əhməd Davudoğlu AKP-dən ayrılmış şəxslərlə birlikdə yeni siyasi partiya qurduğunu elan edib. Bir müddətdir qurulması gündəmdə olan partiyanın fəaliyyətə başlaması üçün Daxilişlər Nazirliyinə rəsmi müraciət ünvanlanıb. Partiya Gələcək Partiyası adlandırılıb. Keçmiş AKP-çilər bugün partiyanın yaradılması haqda ərizəni Daxilişlər Nazirliyinə təqdim edib. Nazirliyə sözü gedən sənədi Ayxan Səfər Üstün, Səlçuq Özdağ, Fəramuz Üstün, İzzətdin Küçük və digərləri çatdırıb. Dekabrın 13-də Əhməd Davudoğlunun keçirəcəyi mətbuat konfransında Gələcək Partiyasının proqramı və yaradıcı heyətin ictimaiyyətə açıqlanacağı gözlənilir. AKP-dən ayrılan şəxslərin sabiq baş nazir Əhməd Davudoğlu və sabiq baş nazir müavini və iqtisadi işlər naziri Əli Babacanın müxtəlif yeni partiyalar quracağı iddiaları uzun müddətdir ki, müzakirə olunurdu. Ukraynanın prezidenti Vladimir Zelenski dekabrın 16-sı və 17-si Azərbaycana rəsmi səfər edəcək. Ukrayna prezidenti Vladimir Zelenski Azərbaycana səfər etməyi planlaşdırır. Bu barədə Ukraynanın baş naziri Aleksey Qançaryuk bildirib.
Bu məsələ baş nazirin müavini Əleh Mədovla Qançaryukun Kiyevdəki görüşü zamanı müzakirə edilib. Baş nazir bildirib ki, prezidentin bu səfəri iki ölkə arasında əməkdaşlıq üçün yeni mərhələnin başlanğıcı ola bilər. Xatırladaq ki, daha öncə Ukrayna mətbuatı Zelenskinin Azərbaycana səfərinin 16-17 dekabrda baş tutacağı barədə məlumatlar yaymışdı. Bax belə, bugünlük və bu sahaflıq bizdən bu qədər. Görüşmə ümidi ilə hələlik.